Süpermarket sahiplərinin hiylələri. Böyük süpermarketlərə hər gün yüzlərlə insan daxil olur. Onları davamlı məmnun etmək və eyni marketi seçmələri sahibkarlar üçün asan başa gəlmir. Burada market hiylələri onlara yardım edir. Lentas xarici mətbuata istinadən böyük supermarketlərin müştəriləri əldə saxlamaq üçün istifadə etdikləri hiylələri təqdim edir. Giriş bölümü. Araşdırmalara görə müştərilər marketə daxil olandan 10-15 saniyə heç nəyə diqqət etmirlər. Buna görə də bir çox alış-veriş mərkəzləri giriş hissəyə market arabalarını yerləşdirirlər. Girişdən sonra isə kitab və jurnallar bölümü yer alır. Burada məqsəd müştərini sakitləşdirib təlaşı unutdurmaqda. Sağa dönüş. Market rəhbərliyi müştərinin şuuraltı sağa istiqamətlənəcəyini düşünüb, ən çox tələb olunan qidaları burada yerləşdirir. Sol tərəfdə isə kassalar yerləşir. Rəflər. Rəf marketdə əsas hissədir. Çox vaxt istehsalçı şirkət market rəhbərlərinə məhsullarının rəfdəki yerdə görə əlavə məbləğ ödəyirlər. Belə ki, uşaqların boyuna görə şirniyyatlar rəfin aşağı hissəsində yerləşdirilir. Bundan əlavə, istifadə müddətinin bitməsinə az qalan məhsulların tez satılması üçün orta rəfdən istifadə olunur. İnsanlar adətən yuxarı hissəyə baxmadığı üçün bir çox şirkətlər məhsullarını rəfin yuxarı hissəsində yerləşməsinə etiraz edirlər. Gündəlik qidalar. Gündəlik qidalar marketdə ən son sıralarda yer alır. Bunun səbəbi isə lazımi qidaları alana qədər müştəriyə digər məhsulların satışını təmin etməkdir. Market sahibləri axtardığınız qidanı tapıb, alıb və dərhal marketi tərk etmənizi istəmir. Bir-birindən asılı məhsullar. Bəzi məhsullar var ki, onlar bir-birindən asılıdır. Yəni, bir qidanı alan zaman mütləq digərini də almalısınız. Böyük market sahibləri uyğun məhsulları yaxın rəflərdə yerləşdirir. Məsələn, kola ilə çipsi. Çay ilə şirniyyat. Bununla da tək bir məhsul alacaqdım, amma çoxlu paketlərlə marketi tərk etdim deməyinizin səbəbi məlum oldu. Şuur altına təsir. Bəzən məhsulların üzərindəki qiymət 2-3 manat deyil, 1 manat 96 və ya 98 qəpik yazılır. Müştəriyə həmin məhsul ucuzmuş kimi təqdim edilir. Fərqində olduğumuz bu hiləyə tez-tez aldanırıq. Market dəhlizləri. Əvvəldən də dediyimiz kimi, market sahibinin əsas işi müştərini uzun zaman burada saxlamaqdır. Məşhur və tələbatlı məhsulları çox vaxt dəhlizlərdə yer alır. Ən az satılanlar dəhlizin əvvəlinə, ən çox satılanlar isə dəhlizin orta hissəsinə qoyulur. Pəncərə olmaz. Heç bir supermarketdə pəncərə yoxdur. Məqsəd, müştərilərin ətrafla əlaqəsini kəsib zamanını oğurlamaqdır. Bununla da bütün diqqət alış-verişə yönəlir və vaxtdan xəbərsiz oluruq. Musiqi də önəmlidir. Daha çox məhsulun satılması üçün marketlərdə musiqi səsləndirilir. Araşdırmalara görə müştəri marketdə bir dəqiqə gecikirsə, bu zaman satış göstəriciləri artır.